Dünən mənim yanıma bir kişi gəlmişdi. Açığı mən o işi götürmədim. Dedim ki, bu iş vəkillikdir ki, vəkillə maraqlanacağam. Kişinin deməli, keşlədə bir 8 sotun içə, 8 kvadrat nə qədər bir restoranı olur, bələdiyyə sənəti ilə alır. Ondan sonra deməli, bir qrup şəxs bunu hədələyərək, uzun müddət hədələyirlər. Ondan sonra bunu tam qorxudandan sonra aparırlar notariusa, bunun 600 minlik həmin o obyektini 250 min manata alırlar. Bəli. Olub deyil, ama elə Dəhşətdə döyürlər eləyirlər, bunu möhkəm, şəkillər zadı var, ekspertin rəyi var. Notariusda alqı-satqı olur, amma o pul da göstərilmir notariusda. İndi kişi özünə gəlib biraz, indi bilməm, arxası möhkəmlənibdir, nə oldu? İndi kişi dirəşib ki, qardaş, məhkəməyə verin, mənim obyektimi qaytarsınlar özümə. Mənim obyektim 600 minlikdir, həmin dövrdə. Bunlar mən 200 minlik, mən başımı tapaca dayıblar. Hədə qorxu yolu ilə. Hədə qorxu yolu ilə. Mənə satmaq İndi məsələ qalmışam. İndi nə, büyük mağazı olanlar baxmır bu işə. Nə də məhkəmə araşdırır. Məhkəmə deyir ki, qardaş, gel sən nə tarifsə, qol çəkibsən, ha. Bu deyir axı, mənim başıma boyun atıb, mən o övladımla təhdid edib, ki, mən sən oğlu öldürəcəyik. Bəli, indi bax o məsələ. Mən satmışam, ürkəmişim ortalığa. İndi o məsələn bir prototipini, paralelini aparmaq istəyirəm. Şəxslərin, maraqlı şəxslərin nəzərə çatdırmaq istəyirəm. Bəyənmə şərəsin, Murad dostlar, bu şərəni bunu 700-ə çatdıraq. Veriliş qutarına bu 700 olmalıdır. Deməli, bu ilin may ayının 3-də Tağıyeva, Həmidə, Elşən qızı adlı bir şəxs. Tağıyeva, Həmidə, Elşən qızı. Müğənnilik fəaliyyətində məşğul olub. Müəyyən restoranlarda, müəyyən yerlərdə müğənnilik fəaliyyəti ilə məşğul olub. Tağıyeva, Həmidə, Elşən qızı. 3 may 2024-cü tarixdə bu şəxs. Şəkili bizdə onu. Bəli, zəhmət olmasa şəkilini xahiş edirəm, efir rejissoruna xahiş edirəm, efirə versin. Şəkilləri təqdim edək. Cavan bir xanımdır. 2020, deməli, hadisə nədir? Bu şəxs öldürülüb. Bu mayda da? Bəli, mayda. Bu abi. Barcı 3 ay bundan öncə. 3 ay bundan öncə. Bəli, may ayının 3-cü gündə hadisə baş verib. Hadisəni də törətməkdə, belə deyim, ailəsi tərəfindən şübhəli bilinən şəxs. Yəni, istintaq tərəfindən deyil ha bu. Ailəsi tərəfindən şübhəli bilinən və ittiham olunan şəxs kimdir? Onun qeyri-rəsmi münasibətdə oldu. Yəni, sevgilisi olduğu deyilən Beyləqan rayon sakini Tahir Nəsurov adlı bir şəxsdir. Ailəsinin deməsinə görə əvvəllər məhkumluğu da olub, 14 il müddətinə məhkumluq həyatı da yaşayıb. Demək, nəticə etibarilə bunu demək istəyirəm ki, bu qız dünyasını dəyişib. Xəstəxanada bu qız aldığı yanıq xəsarətlərindən dünyasını dəyişdi. Yanıq xəsarətlərindən necə alıb? Demək ki, hadisədən 2 gün qabaq Tahir Nəsurovla Həmidə arasında bir münaqişə yaşanır qısqanclıq zəminində və Tahir Nəsurov Həmidəni yaşadığı binanın blokunda fiziki şiddətə və təsirə məruz qoyur. Yəni, döyür. Döyür, bəli. Amma qız qorxusundan, çəkindiyindən bu barədə polisə şikayətçi olmur. Bu birinci səhv. Bu birinci hərəkətsizlik və insanın öz-özünə qarşı etdiyi səhv. Ondan 2 gün sonra isə bu hadisə gerçəkləşir. Necə gerçəkləşir? Demək ki, yenə də bu iki şəxs görüşürlər və əlavə də yanlarında Elvin və Fatma adlı iki şəxs olur. Hansı ki, onların, belə necə deyim, təhriki ilə, onların fitvası ilə, o Tahir Nəsurov adlı şəxs də müəyyən bir vəziyyətə düşərək buna qarşı bir qısqançılıq vəziyyətini daha da şiddətləndirir. Və otururlar, onda Elantra markalı bir maşına, İstinaqın birinci verdiyi məlumata görə gedirlər Fatmaya qəbristanlığına. Qəbristanlığa, Fatmaya, gecə. Bəli, gecə saatlarında. Ondan sonra məlum olur. Ümumiyyətlə bir yerdə yaşayırlar da, yəni. Yox, bir yerdə yaşamırlar. Sadəcə aralarında bir münasibət. Bəli, sevgili münasibətində olublar. Gedirlər Fatmaya qəbristanlığı. Sonradan müstəntiq deyir ki, yox, Fatmaya olmayıb, Xırdalan qəbristanlığı olub. Ərazi məkan dəyişdi. Hadisənin baş verdiyi məkan dəyişdi. Gecə qəbristanlığa nə gedir? Gecə qəbristanlığa, bəli. Gecə qəbristanlığa niyə gedirlər? Yəni maşını idarə edən qız olmayıb ki, deyim ki, qızın təşəbbüsü olub qəbristanlığa getməyə. Ki, mən deyəm ki, həqiqətən də qız maşını sürüb, oğlanı da yandaşı şəxsləri də aparıb. Yəni, bir adamı qəbristanlığa aparırsan, artıq burada bunun üçün yüklü olmalı. Bəli. Deməli, çatırlar qəbristanlığa, qəbristanlıqda artıq onun üzərinə yanar maddə tökülür. Qızın üzərinə birdən-birə yanar maddə tökülür. Yəni, benzin. Benzin tökülür və qızın bədəni 52% yanır. 52%? Bəli. Bunu görən artıq o Tahir Nəsurov adlı şəxs isterikaya düşür və başlayır artıq qızı söndürməyə, qorxuya düşür də, yəni ölüb edir birdən. Və bunun artıq əlləri də yanır. Sual çıxır ortalığı. Əlləri yanan şəxs, əgər onların da yanında iki şəxs olmayıbsa, ayrı-ayrı şəxslər olmayıbsa,
əlləri yanıq vəziyyətdə olan şəxs qızı sonradan oradan götürüb xəstəxanaya 5 nömrəli xəstəxanaya gətirə bilər? Söhbət əlləri yanan şəxsdən gedir. İddia edirsiniz ki, orada deməli adam çox olub. 2 nəfər olub əlavə. Əlavə 2 nəfər. Bəli, 4 nəfər olub cəmi, bəli. 3 kişi bir qızı aparıblar qəbirstanlığa. Bir qadın, 2 kişi, bir də xanım. Hə, 2-2 olublar. Bəli, 2-2 xanım, bəli. Elvin və Fatma adlı şəxs. Bir də bu hadisəni törətməkdə ailəyə görə şübhəli bilinən şəxs. İndi burada biz məntiqi analizimizi ortaya qoyanda bunu görürük ki, həqiqətən də necə ola bilər ki, oğlan əlləri əgər yanıbsa, əllər yanır da bu vəziyyətdə, söndürərkən yanıb, xəsarət alıb, yanıq xəsarətlər alıb. O maşını necə idarə edib gələ bilərdi, əgər başqa şəxslər orada olmayıbsa? Düzdür ya, yox, yəni mühakiməm haqlıdır. Baxın, ya mahnam, nə bilir? İndi mən bununla bağlı olaraq, bu məsələyə bağlı olaraq, 2024-cü il iyul ayının 10-unda olmuşam, prokurorluqda istintaqa nəzarət idarəsinin rəis müavini Fərqan Mahmudovun yanında. Qız ölübmü, yoxsa qız öldü? Qız öldü. Bəli, hadisədən 5 gün sonra öldü. Özündə öldü, ayıq idi, bacısına bildirir. Deməli, xəstəxanada bu şəxsdən ifadə alır prokurorluq. Gəlirlər ifadə alırlar. Qız da hədə qorxu altında, təzyiq altında olduğuna görə ilkin ifadəsində bildirir ki, mən benzini özüm öz üzərimə tökmüşəm və yandırmışam. Gecə saat 1-də qəbirstanlıqda benzin tökürəm, 4 nəfərin yanında. Bəli. İndi burada bəzi məsələlər üzə çıxır. Hələ bunun hələ hüquqi tərəfin cinayət prosessual qanunvericiliyin tənzimlərinin tərəfin qoyaq bir kənara. Heç ümumiyyətlə deyək ki, cinayət prosessual qanunvericiliyində belə bir hallar yoxdur. Belə bir hal yoxdur. Belə bir tənzimlərin halı yoxdur. Özünü intihar etmək istəyən şəxs, özünə qəsd etmək istəyən şəxs necə olur ki, bu şəxslərin yanında rahat bir şəkildə gedir, benzini belə çıxır ki, hansısa bir yanacaq doldurma məntiqəsindən alır, yanında saxlayır və qəbirstanlığa dərhal çatanda da götürür öz üzərə. İndi də 90-cı ildə deyəsəcəyim maşında həməşə daxlayırlar. Necə olur o? Elə özünü yandırmaq istəyən şəxs gedir yanacaq doldurma məntiqəsində o benzini alar, qarşındakı olan şəxslərin qarşısında nümayişkarənə şəkildə intihar etməyinin səbəbi nədirsə, benzini töküb üstünə də yandırıcı maddəni atar. Axı, qısqançlıq zəminində bu gün alınmır axı. Burada qız kanallarda qız qısqanmır ki, gedir özünü öldürür. Burada deyilən odur ki, qız intiharın səbəbi nədir? Hansı mənəvi psixoloji emosional vəziyyətə düşüb ki, bu adam, bu qız götürüb intihar eləsin? Hansı mənəvi psixoloji vəziyyətə düşüb axı bu? Niyə intihar eləməlidir? Bax, bu motiv nədir? İntiharda motiv nədir? Nədir? Bax, bunu aydınlaşdırmaq lazım idi. Deyək ki, qız xəyanət edib oğlanı, düzdür? Mən razılaşdım, deyək ki, bu həqiqətdir. İntihar eləmək istəyirsə, qəbirstanlığa qədər niyə yol qət edirdilər? Hə, niyə yol qət edirdilər, düzdür? Binadan atar, düzdür. Niyə ona qədər yol qət edirdilər? Onda bu çıxır ki, bunun yanında olan şəxslər də maraqlı olublar ki, bu qız getsin, maşını saxla bir dəqiqə. Bir dənə gözlə benzin alıb gəlirəm. Ağla çıxandı bu, neynirsən benzin? Heç orada özüm intihar edəcəm. Açığı, valla bilmədim. Orada özümü yandıracam. Bəyənməni yedir, bu benzini alır. Bəyənmə şərəsini vurun, xaş edin. Bu şərəni vurun. Gedir benzini alır, düz. Gedir benzini alır, 1 litr benzini alır, qoyur tutaş yanına, gedirlər, ora çatanda üstünə tökür, kibriti çəkir, vurur üstünə, bundan da özünü yandırır. Bunların yəni versiyası budur, ha. Bunların versiyası budur. İndi bunlar da əsaslanırlar. Şübhəli şəxsin. Ümumiyyətlə, hadisəni törətməkdə şübhəli şəxsin verdiyi ifadəyə, bir də zərər çəkmiş şəxsin verdiyi ifadəyə. Bunlar əsaslanır. Cinayət prosessual qanunvericiliyinin 126-cı maddəsinin 4-cü bəndində, bax, burada da yazmışam, bax, göstərirəm də, nə nəzər. Cinayət təqibi üzrə əhəmiyyət kəsb edən hallarla bağlı müvafiq anda hadisəni baş vermə səbəblərini dərk edə bilməyən şəxsin verdiyi ifadə möhtəbər sayıla bilməz. O boyda yanıq xəsarət verir. 52% bəyən yanan adam bir ifadədən nə çıxacaqsa? Əlbəttə ki, həm də ki, bu nəzərə alınmalıdır ki, bu hədə qorxu altında ola bilərmi, ola bilməzmi? Çünki nəzərə alaq ki, ən azından bunu, bu həmin hadisəni törədən şəxsin nəzərədə altında. Danışıbsa, intiharın səbəbi də bəlli olmalıdır. Ola bilməz ki, bəlli olmasın intiharın səbəbi. İntihar məsələsi ümumiyyətlə inandırıcı deyil. Nəyə görə intiharı? Baxın, eyni Rasim məsələsində olduğu kimi. Bu məsələdə də kameralar olduğu təqdirdə niyə bu günə qədər kameralara baxış keçirilməyib? Hə, kamera var. Bəli. Niyə hadisənin bütün təfərrüatlarına aydınlıq gətirmək üçün əsas ipucu, əsas mötəbər sübut olan kameralara aydınlıq gətirilmir ki? Kameralar ümumiyyətlə nə qoyulub şəhərə? Əgər bu lazım olanda bunlar lazım onda özləri çıxardılar üzə. Lazım onda özləri üzə çıxardılar. Lazım olanda da bax belə bu cür maraqlı məqamlar olduğu halda, maddi maraqlar olduğu təqdirdə
açmırlar və bununla da neçə-neçə insanların evi yıxılır, neçə-neçə qanlar batırılır. Təkcə bu məsələ deyil, ha. Mən sizlərə xeyli sayıda bununla bağlı məqamlar, faktlar gətirib çatdıra bilərəm. Baxın, eyni məsələ, Rasimlə bağlı məsələdə də kameralar açılmayıb, vaxtında kameralara baxış keçirilməyib, həqiqətin müəyyən olunması məqsədi ilə eyni qaydada, əgər burada da həqiqətin müəyyən edilməsinə dair bir təşəbbüs yoxdursa, kameralara niyə vaxtında baxış keçirilmir? İndi gələcəkdə bu iş üzrə icraatı tam verəcəklər 125 nə? Valideyn nə edəcək? Ana ata nə edəcək? Düşəcək yollara baş prokurorun qəbuluna. 2 dəfə qərar ləğv olundu, 3 dəfə qərar ləğv olundu, 4 dəfə qərar ləğv olundu, amma nəticə. Mən cənab prezidentə burdan özümü tutub səslənmək istəyirəm. Nədir bu? Bundan biz hara gedirik? Bunun axırı hara gedir yəni? Nə qədər belə hallar olar, nə qədər belə hallar yaşanar? Nə qədər baş prokurorun qəbuluna girmək olar? Nə qədər ona çatdırmaq olar məsələləri? Prokurorluq iflic vəziyyətdədir. Prokurorluğun bugünkü cari vəziyyəti iflic durumdadır. Əvvəllər cinayət işinin üstünün açılmasına görə hüquqşünaslar, kriminalistlər, detektivlər, istintakçılar mükafatlandırılırdısa, indi işin üstünü bağlamağa görə mükafatlandırılırlar. Hansı müstəntiq nə qədər iş bağlayırsa, bir o qədər hörmət, diqqət. Mən ona görə də detektiv institutunun yaradılmasının tərəfdarıyam. Müstəqil istintak qrupları yaradılmasının tərəfdarıyam. Detektiv qrupu olmalıdır. Görə deyirəm, şəhər açmaqda əqil. Vətəndaş getməlidir, dövlət tərəfindən danışmalıdır. Deməli, Samir bəy, gəl, mənim işimi gör. Açmaqdan maraqlı deyilsənsə, bu işin üstünü açmaqdan maraqlı deyilsənsə, mənə belə olsaydı, gedib Rasim işinin də üstünü açım mən. Bu dəqiqə açaram Rasim məsələsinin üstünü. Açaram. Ondan sonra bu məsələni də gedim üstünü açım, ayrı-ayrı nə qədər bağlamış cinayət işlərinin üstünü açım mən. Mən sənə dəlillərimi təqdim edirəmsə bir işlə bağlı. Bax, elə Rasim məsələsi olsun, elə bu Tağıyeva Həmidənin məsələsi olsun. Mənim burada dediklərimi, prokurorluqda demişəm, mən burada. Təşkilatla nə dedir? Bu Həmidə xanımla bağlı, bu rəhmətli ilə bağlı prokurorluq nə deyir sizə? Heç bir şey, susub qalır. Susub qalır. Bax, ardın etləri görsə, heç kamera məsələsinə toxunmuram. Kamera məsələsinə toxunmuram bu məsələyə. Sual çıxılıb da, deyirəm ki, bir insan əgər özünü intihar etmək fikrində idisə, intihar etmək fikrinə gəlib çıxan adam artıq həm, necə deyim, o fikrə gəldikdən sonra qısa müddət ərzində bu işi gerçəkləşdirir. Əgər onun qarşısını kimsə almazsa və cinayəti başa çatdırır. Başa çatır artıq o cinayət. Yəni, özünə qəsd edir, öz həyatına son qoyur. Necə olur ki, bu şəxs orada birinci başqa ifadəni verir? Deyir ki, mən özümə qəsd edəmişəm. Üzərindən bir neçə gün keçir, bacısına deyir ki, məni bəs Tahir üstümə benzini tökdü, kibriti vurdu, alışdırdı, məni yandırdı. Hansı ki, üzərindən bundan 3 gün öncə də, yəni hadisənin baş verdiyi gündən 3 gün öncə də onu döymüşdü həmin oğlan. Həmin oğlan onu döymüşdü. Ona xəsarətlər yetirmişdi, amma ona vaxtında polisə məlumat verməmişdi. Bu barədə onun qarşısının alınması məqsədində polisə məlumat verilməmişdi. Bax, belə məsələlər var ortada.